Salam dostlar, hoş gördük sizleri. Bugün sizlere çok yaxşı, əla bir təklif var. Demek təklif neden ibarətdir? Dayanacağı 30 metr, birbaşa şəhərə işleyen marşrut dayanacağına 30 metr məsafədə 3 otaqlı, qoşadaş, qazı suyu, işığı daimi olan kupçalı həyət evi çəkib təqdim edirəm. Qonaq otağı ilə tanış olduq. Evin xırda para işləri qalıb. Ev tam təmirli şəkildə alıcıya təhvil veriləcək. Alıcı üçün təmir işində bir qara qəpiklik işi qalmayacaq. Bura evin yataq otağı. Tam təmirli evdir. Bura girişdə mətbəx. Dayanacağı 30 metr məsafədədir. Sənəddəki kupçalı bildiyiniz kimi bazarda kupçalı bu qiyməti ev yoxdur. 37 min manata kupçalı 3 otaq həyət evi çox nadir hallarda olur. Burada isə kiçik həyətyan sahəsi var. Burada sanitar qovşağı. Dostlar, siz de öz mülklərinizin, evlərinizin, kommersiya əmlaklarınızın alışında, satışında bizimlə əlaqə saxlayın. Biz sizlərə yaxından köməkliyi göstərək və satışında qısa zamanda sizlər üçün satışına köməkliyi göstərək. Burada belə kiçik bir həyət. Dostlar, ev bundan ibarətdir. Ətraflı məlumat üçün əlaqə saxlayın. Sağ olun, salamat qalın.